Azərbaycana buğda idxalı daha bir il əlavə dəyər vergisindən azad edilir. Oxu24.com-un məlumatına görə bu, vergi məcəlləsinə təklif edilən dəyişiklikdə əksini tapıb. Qüvvədə olan vergi məcəlləsinə əsasən buğdanın idxalı və satışı, buğda ununun və çörəyin istehsalı və satışı 2017-ci ilin yanvarın 1-dən 4 il müddətinə əlavə dəyər vergisindən azad olub. Layihəyə əsasən buğdanın idxalı və satışı, buğda ununun və çörəyin istehsalı və satışı 2017-ci ilin yanvarın 1-dən 5 il müddətinə əlavə dəyər vergisindən azad olacaq. Eyni zamanda kəpəyin istehsalı və satışının da əlavə dəyər vergisindən azad edilməsi müddəti də 1 il artırılır. Qüvvədə olan məcəlləyə əsasən kəpəyin istehsalı və satışı 2019-cu ilin martın 1-dən 2 il müddətinə əlavə dəyər vergisindən azad olub. Dəyişikliyə əsasən bu martın 1-dən 3 il müddətinə olan dövrü əhatə edəcək.